Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Kimdir rubrikamızın bu defeki konağı? Yuhu Kimi serialında Leman obrazını canlandıran istedadlı ve güzel aktrisa Leman Abbaszadə olacak. Yuhu Kimi serialının diğer obrazları hakkında hazırladığımız videolara bakmak için açıklama hissesindeki linklere dahil olun. Son olarak videoya başlamazdan evvel kanalımıza yeni gelen izleyicilerden Aznews kanalına abone olarak bize destek olmanı xahiş edirik. Hoş izlemeler. Leman Abbaszadə 21 oktyabr 1999-cu ildə anadan olub. 22 yaşındadır. Tərəzi bürcündəndir. Beynəlxalq münasibətlər, regionşünaslıq ve jurnalistik ixtisasları üzrə təhsil alır. Bu il Bakı Slavyan Universitetindən məzun olacaq. Uşaq vaxtlarından aktrisalığa karşı maraq olub. Leman Abbaszadənin bu sahə üzrə istedadını görən rejissor Rövşən İsaq ona Yuxu Kimi serialında çekilmeyi təklif edib. Leman Abbaszadə də uşaqlıqdan gələn arzusunu bu serialla gerçekleştirib. Yuxu Kimi serialı aktrisanın çekildiği ilk serialdır. Leman Abbaszadə eyni zamanda əsli ixtisası olan parçalıqda məşğuldur. O, ATV Xəbərin əməkdaşıdır. Aktrisanı ATV Xəbərdə yayınlanan süreçlerde görə bilərsiniz. Əziz izleyiciler, videomuzu beğendinizsə bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abone olarak bildirişler açmayı unutmayın. Gələcək videolarımızın hansı mövzu olmasını istəyirsinizsə, rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyilə, sağ olun.